Şiir kitabımı varaqlayan qız. Heyif ki, sevinə bilməyəcəksən. Bir vüsal nəğməsi soraqlayan qız. Min həsrət nəğməsi dinləyəcəksən. Mənim şiirlərim düyünlü, dağlı. Oxusan dondurar səni qış kimi. Yaralı qartalam, ayağı bağlı. Sən isə uçursan qaranquş kimi. Ahım səmalara nuş olsun deyə, mən dərdi yazıram hər gecə, hər gün. Bir dəli qanlıya xoş olsun deyə, sən şeir gəzirsən xatirə üçün. Kədər topa topa, qəm yığın yığın, yazmışam tufanla, yağışla gözəl. Yoxdur bu kitabda sən axtardığın. Sən Allah, sən məni bağışla, gözəl. Hələ vaxt olacaq səndən yazmağa. Ay vüsal nəğməsi soraqlayan qız. Dərd verdin, gəlmədin dərd azaltmağa. Şeir kitabımı varaqlayan qız. Dərd verdin, gəlmədin dərd azaltmağa. Şeir kitabımı varaqlayan qız.